Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda itkin düşən gənc qızın oğurlanaraq zorlandığı məlum olub, o xazın əldə etdiyi məlumata görə hadisə Göranboy rayonunda qeydə alınıb. Məlumata görə 41 yaşlı Ramil Bayramov 19 yaşlı qızı qaçırıb, bir gün sonra isə onu zorlayıb. Hüquq mühafizə orqanlarının keçirdiyi tədbirlər nəticəsində gənc qız evinə qaytarılıb. Bayramov barəsində isə Göranboy rayon prokurorluğunda cinayət işi başlanılıb.